Son zamanlar gənclərin aktiv ictimai-siyasi fəaliyyəti demək olar ki, gözə dəymir. Sizcə bunun səbəbi nədir? Azərbaycanda son dövrlər gənclərin fəaliyyətinin demək olar ki, görməməyin iki səbəbi var. Bir, ölkədə davamlı olaraq repressiya olunur gənclər, həbs olunurlar, fəaliyyət mühiti, fəaliyyət şəraiti demək olar ki, tam məhdudlaşdırılıb. İkinci bir səbəb odur ki, Azərbaycandan kifayət qədər gənc gedirlər xarici ölkələrə, çünki artıq Azərbaycanda heç nəyə onların ümidi yoxdur, haqq-ədalətin bərpa olunmağına inamları yoxdur, ona görə də çıxıb gedirlər əsasən Avropa ölkələrinə. Ona görə də demək olar ki, gənclərin fəaliyyəti görmür. Eyni zamanda bir sıra fəal gənclər var ki, məsələn Bayram Məmmədov, Qiyas İbrahimov, İlkin Rüstəmzadə, Elgiz Qəhrəmanlı, Mehman Hüseynov və başqaları hələ də həbsdədir. Onların hüquqlarının müdafiəsi sayəsində hansı addımlar atılır? Həbsdə olan gənclərin hüquqlarının müdafiəsindən bağlı iki istiqamətdə fəaliyyət var. Həm beynəlxalq təşkilatlarla, diplomatik korpuslarla münasibət, onların mütəmadi olaraq məlumatlandırılması, həm də ictimai kampaniyalar aparılır, o insanların vəziyyətinin qarşılaşdığı problemləri gündəmdə saxlamaq, ictimailəşdirmək. Məncə, Azərbaycanda vətəndaş cəmiyyəti və gənclər sektoru həbsdə olan insanların müdafiəsindən bağlı kifayət qədər iş görübdür. Sadəcə Azərbaycan hökuməti hədsiz dərəcədə bu məsələdə dirənibdir. Dəfələrlə hətta qərb ölkələrinin prezidentləri, ölkə başçıları səviyyəsində Azərbaycan prezidentindən bu məsələ qaldırılıbdır. Yəni, məncə bundan yüksək diplomatik səviyyə yoxdur, rank yoxdur. Amma Azərbaycan hökuməti bu məsələdə ciddi müqavimət göstərir hələ də. Həbslər gənclərin vətəndaş fəallığına necə təsir edir? Əlbəttə ki, bu mənfi təsir edir gənclərin fəallığına. Məsələn, 4 il, 5 il, 6 il bundan əvvəl həbslər var idi, amma yəni yenə də gənclər fəal idilər. Amma bu o qədər davamlı, o qədər ardıcıl forma almağa başladı ki, artıq yəni həbslər insanları qorxutmaqdan əlavə heç bir perspektiv görmürlər artıq. Yəni məsələn əvvəl belə bir əhval-ruhiyyə var idi ki, yəni həbs ola bilər, amma yəni biz perspektivdə yəni bu həbs dayanacaqdır və yəni ki yeni vizyon açılacaqdır. Amma indi artıq heç bir ümid yoxdur, çünki hətta məsələn Avropa məhkəməsinin qərarları var ki, gənclərin həbsindən bağlı və yaxud da gənclərin başqa pozulan hüquqlarından bağlı. Yəni onlar demək olar ki, icra olunmur, yerinə yetirilmir. Ona görə də yəni insanlar artıq yəni 6-7 il, 10 il davamlı olaraq təzyiq, repressiya altındasansa, yəni insanlar artıq burada heç bir şey gözləmirlər, perspektiv gözləmirlər. Ona görə də yəni bu onların fəaliyyətinə, aktivliyinə yəni çox ciddi təsir edir. Sizin təmsil olunduğunuz Nida Vətəndaş Hərəkatı hazırda hansı durumdadır? İctimai-siyasi fəaliyyətinizi necə həyata keçirirsiniz? Nidada fəaliyyətimiz davam edir. Nidanın açıq qapalı tədbirləri olur bu hər il. Yayımladığı həssas mövzularla bağlı video roliklər olur, təşkilatın mövqeyi olur. Yəni, fəaliyyət davam edir. Amma əlbəttə ki, bu 2013-2014-cü illərdə kimi gözə dəymir. Çünki həmin dövrdə ölkədə ümumiyyətlə ictimai-siyasi mühit, əhval-ruhiyyə tamam başqa cürədir. Amma yəni Nidanın həm maarifləndirici tədbirləri bura daxildir. Bizim hətta açıq təlimlər, açıq konfranslar, kitab çapları, kitab təqdimatları. Yəni bu tədbirlər mütəmadi olaraq davam edir. Yəni bizdə 6 aylıq, 1 illik planlar olur, tədbirlər planı. Yəni ona uyğun fəaliyyətimiz davam edir. Amma yenə deyirəm, ölkədə ümumiyyətlə əhval-ruhiyyə olmadığına görə insanlar artıq əvvəlki qədər ictimai-siyasi proseslərdən nəsə gözləmədiklərinə görə, yəni bizim də fəaliyyətimiz o qədər də görünmür. Bəs onda ölkədə gənc liderlərin yetişməsi üçün nələr edilməlidir? Məncə birinci növbədə gənc fəalların hərəkatlara, vətəndaş cəmiyyəti qurumlarına cəlb olunmağı vacibdir. İkinci növbədə də həmin insanların orada həmin insanların maarifləndirilməsi, həmin insanlara mütəmadi təlimlərin keçirilməsi, məsələn, debat klublarının təşkili. Yəni, məncə
bizim nəsil gənclərin yetişməyi həmin bu mərhələlərdən keçməklə olubdur. Yəni bunun üçün məncə bir fövqəladə bir yenidən velosiped kəşf eləməyə ehtiyac yoxdur. Yəni ki, əvvəlki kimi dünya ölkələrində necədir, bizdə də elədir. Çox təəssüf ki, Azərbaycanda universitetlərdə demək olar ki, gənclərin yetişdirilməsindən bağlı elə bir iş görülmür. Yəni bu ancaq vətəndaş cəmiyyətinin üstünə düşür. Necə ki, məsələn, jurnalistlərin yetişdirilməsi üçün daha çox vətəndaş cəmiyyəti jurnalistika məktəbləri var ki, onlar iş görürlər. Nəinki Bakı Dövlət Universitetinin məsələn jurnalistika fakültəsi, eləcə də yəni digər istiqamətlərdə.